Sağlam qan şəkəri səviyyəsini qorumaq üçün nə vaxt məşq etmək daha yaxşıdır? Qranada Universitetinin tədqiqatçıları yeni bir araşdırmada fiziki fəaliyyətinin vaxtının qlukoza metabolizminə təsir edib etmədiyini öyrənmək üçün bir qrup insanı izləyib. Stabil qlukoza və ya qan şəkəri səviyyəsini saxlamaq, hiperqlisemiya, yüksək qan şəkərinin qarşısının alınması və ikinci tip diabet olan insanlar üçün vacibdir. Tədqiqatın nəticələri göstərir ki, axşamlar fiziki fəaliyyətlə məşğul olmaq sabit qan şəkərini normal səviyyədə saxlamaq üçün daha faydalıdır. Artıq çəki və ya piylənmə bir çox sağlamlıq problemlərinə, o cümlədən insulin müqavimətinə inkişaf etdirir.